Assalamu aleykum, dəyərli qardaşlarım, dəyərli bacılarım. Uca Allah təala etdiyimiz bütün dualarımızı qəbul eləsin. İbn Qayyim Rəhməhullahdan gözəl bir söz oxudum, istədim sizlərlə paylaşım. Həqiqi mənada çox dəyərli bir sözdür. İzə əqbələl abdu alə rabbihi, bir mömin bəndə Rəbbinə yönələrsə, deyə ibadətləri edəcəyi gözəl bir ibadətlərə yönəlir. Bəəzəllahu ləhu savarif liyətəbəyyənə sıdqəhu. Allah təala ona maniyələr göndərər ki, onun sadiqliyini yoxlasın. Bir problemlər, maniyələr, hər bir şeyin ola bilər, unuda bilər və yaxud da ki, bir problemlərlə üzləşə bilər, maniyələr göndərər. Nəyə görə onun sadiqliyini yoxlasın? Fə idə cəhədə və sabara və təbət, o insan da öz nəfsini cilovlayar və səbr edər və sabit olmağa çalışar, o yaxşı əməlləri davam edərsə, adət hədihi savarif, bu maniyələr aradan qalxar, əksinə ona itayət yaxşı əməllərdə yardım etmək üçün qayıdar. Yəni, o maniyələr aradan qalxar, əksinə onun nəfsi başlayar yaxşı əməlləri daha çox etməyə. Ona görə də nədir? Bir mömin bunu düşünməlidir. Bir əməl edirsənsə, bir gün etdin, iki gün etdin, tərk etmə, əksinə davam et. Görürsən, problemlər ola bilər. Bəlkə Allah təala səni imtahana çəkir ki, sənin sadiqliyini yoxlasın. Görürüm, sən sadiqsən, yoxsa yox. Dünya mı üçün edirsən, yoxsa Allah sevgisi üçün mü edirsən? Ona görə də yaxşı əməllərdə sabit olmaq lazımdır. Səbirlə davam etmək lazımdır. Uca Allah təala bizləri sabit eyləsin. Amin.